Çox münasib qiymətə Yasamal rayonunda Leninqrad layihəli 3 otaqlı ideal təmirli mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Mətbuat prospektindən Zərdabi prospektinə keçəndə Şokolad Tower'in yaxınlığında Trikoronaya çatmamış 9 mərtəbəli Leninqrad layihəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan qanuni 3 otaqlı, ideal təmirli, sənədi kupçu olan, ipotekaya yararlı olan, isitmə sistemi kombi olan bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına, məktəbə və Yasamal rayonunda yerləşən Yasamal parkına da çox yaxın bir ərazidə yerləşir. Sonda qiymətini deyəcəyəm, izləmədə qalın zəhmət olmasa. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram. Bu mənzil yerləşir Yasamal rayonunda. Mətbuat prospektindən Zərdabi prospektinə keçəndə Şokolad Tower'in yaxınlığında Trikoronaya çatmamış 9 mərtəbəli Leninqrad layihəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan qanuni 3 otaqlı, ideal təmirli, sənədi kupçu olan məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə olan bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Qiyməti 239 min manatdır. Real alıcı olarsa aşağı yeri də var. Dəyərli izləyicilər, bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə, 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.